Növbəti təxribat Naxçıvan istiqamətində mövqelərimizə atəşə tutuldu. Ermənistanla sülh sazişinin imzalanmamasının əsas səbəbi nədir? Xarici İşlər Naziri Ceyhun Bayramov açıqladı. Kursk Atom Elektrik Stansiyasında nüvə hadisəsi təhlükəsi var. Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru xəbərdarlıq etdi. Ali məktəblərin boş qalan plan yerlərinə bugündən ixtisas seçiminə başlanıldı. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 12 buraxılışı efirdədir. Studiyada Elnarə Məmmədlidir. İndi isə daha ətraflı. Bugün saat 06:45 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dəvəli rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasına Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətindəki mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Xəbər verdiyimiz kimi, ötən gün Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyəyə işgüzar səfərə yola düşüb. Səfər çərçivəsində nazir Türkiyəli həmkarı Hakan Fidan'la görüşüb. Görüşdə Azərbaycan-Türkiyə əlaqələri ilə yanaşı regional və beynəlxalq məsələlər müzakirə edilib. Qarabağ zəfəri bölgədə yeni imkanlar açdı. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov Ankara'ya işgüzar səfəri zamanı Türkiyəli həmkarı Hakan Fidan'la keçirdiyi birgə mətbuat konferansında deyib. Nazir Qarabağın bərpası prosesində Türkiyə şirkətlərinin də yaxından iştirak etdiyini qeyd edib. Bu fəaliyyətin nəticəsidir ki, biz qısa müddət ərzində tamamilə fərqli bir mənzərəyə şahidlik edirik. Hər növbəti ay yeni layihələrin başa çatması, insanların geri dönüşünü biz qeyd edirik, bayram edirik və onu qeyd etmək istərdim ki, bu ilin sonuna kimi Qarabağ bölgəsində keçmiş məcburi köçkünlər sırasından 20 mindən artıq insanın geri dönməsi gözlənilir və 2026-cı ilin sonuna kimi isə 140 mindən artıq vətəndaşımız birinci mərhələnin sonu olaraq Qarabağ bölgəsinə geri qayıdacaq. Sülh sazişindən də danışan nazir bildirib ki, hazırda prosesin başa çatdırılmasında əsas əngəl Ermənistan konstitusiyasında ölkəmizə qarşı olan ərazi iddiasıdır. Baxmayaraq ki, danışıqlar prosesində müsbət dinamika müşahidə olunur. Saziş layihəsi üzrə böyük bir hissəsi, əhəmiyyətli bir hissəsi razılaşdırılmış bir hala gəlmişdir. Ancaq hələ də Ermənistan konstitusiyasında və bir sıra digər normativ hüquqi aktlarında Azərbaycana qarşı ərazi iddiaları mövcudluğunu saxlayır. Eyni zamanda bu da sirr deyil ki, Ermənistanın Türkiyə Cümhuriyyətinə qarşı da ərazi iddiaları mövcuddur. Və hal-hazırda sülh sazişinin başa çatdırılması üçün əsas əngəl məhz Ermənistanın konstitusiyasında ölkələrimizə qarşı olan ərazi iddialarıdır. Söhbət zamanı İğdır-Naxçıvan qaz boru xəttinə də toxunan nazir layihənin yaxın vaxtlarda başa çatdırılacağına ümid etdiyini bildirib. Öz növbəsində Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan, Türkiyə və Azərbaycanın bundan sonra da yaxşı və pis günlərdə bir yerdə olacağını vurğulayıb. Hər iki ülkədə daima bir millət, iki devlet anlayışıyla hareket etmiştir. Birbirlerinin hem sevincini hem kederini paylaşmıştır. Bundan sonra da iyi günde ve kötü günde birlikte olmaya devam edecektir. Bu anlayış doğrultusunda Karabağ'da 30 yılı aşkın süre devam eden haksız işgal döneminde Türkiye sarsılmaz bir şekilde kardeş Azerbaycan'ın yanında durmuştur. Bundan sonra da sarsılmaz bir şekilde durmaya devam edecektir. Türkiyəli nazir Azərbaycanlı həmkarının dəvətini qəbul edərək ilk fürsətdə ölkəmizə səfər edəcəyini də bildirib. Ermənistan hərbi birləşmələri tərəfindən törədilən Ballıqaya qətliamından 30 iki il ötür. 1992-ci il avqustun 27-sindən 28-nə keçən gecə erməni quldurları Laçın rayonundan məcburi köçkün düşən və Göranboy rayonunun Ballıqaya kəndində müvəqqəti məskunlaşan 24 nəfər Azərbaycanlı mülki şəxsi amansızlıqla qətlə yetirib. 9 nəfəri yaralayıblar. Qətlə yetirilənlər arasında 6 az yaşlı, o cümlədən 6 aylıq körpə də olub. 3 uşaq hər iki valideyni itirib. Öldürülən dinc insanların bəzilərinin meyitləri yandırılıb. Rusiyanın Kursk Atom Elektrik Stansiyasında nüvə hadisəsinin baş vermə təhlükəsi var. Bu barədə stansiyaya baxış keçirən Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru Rafael Grossi bildirib. Onun sözlərinə görə Kursk Atom Elektrik Stansiyası Çernobıl Atom Elektrik Stansiyası ilə
eyni tipli reaktora malikdir və onun xüsusi günbəzi yoxdur. Bundan əlavə, döyüşlər Kursk Atom Elektrik Stansiyasından cəmi bir neçə kilometr aralıda aparılır. Qrossi bildirib ki, məsələ ilə bağlı Rusiya hökuməti ilə sıx əlaqə saxlayır. Həmçinin Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru gələn həftə Ukrayna prezidenti Vladimir Zelenski ilə danışıqlar aparmaq üçün Kiyevə gedəcək. Rafael Qrossi dialogda qalmağın vacibliyini vurğulayıb. Gürcüstanda oktyabrın 26-sında parlament seçkiləri keçiriləcək. Müvafiq sərəncamı Gürcüstan prezidenti Saloma Zurabaşvili imzalayıb. Sənəd Gürcüstan prezidentinin saytında paylaşılıb. Qeyd olunur ki, 26 oktyabr ölkənin gələcəyinin xilas edilməsi günü olacaq. Həmin gün Gürcüstanda 3030 seçki məntəqəsi fəaliyyət göstərəcək. 150 parlament üzvü 4 il müddətinə seçiləcək. Hökumət qurmaq üçün Fransanın getdikcə az vaxtı qalır. Çünki ölkənin gələn il üçün ən vacib büdcə planı oktyabrın 1-nə dək təqdim edilməlidir. Bunun fonunda da Fransa prezidenti Emmanuel Macron yeni hökumət qurmaq üçün ölkənin siyasi qrupları ilə danışıqların növbəti mərhələsinə başlayır. Başnazir Gabriel Attal'ın istifa verdiyi hökumət 40 gündən artıqdır ki, ölkəyə rəhbərlik edir. Bu müharibədən sonrakı dövrdən bəri görünməyən bir haldır. Hindistanın Kəlkətə şəhərində təcrübəçi həkimin qətlə yetirilməsindən sonra başlayan aksiyalar davam edir. Hadisə yerinə 6000-dən çox polis əməkdaşı cəlb olunub. Onlar etirazçılara qarşı göz yaşardıcı qaz və su şırnaqlarından istifadə ediblər. Etirazçılar isə polisi daşlayıblar. Saxlanılan şəxslər var. Xəsarət alanlar barədə məlumat paylaşılmayıb. Nümayişçiləri keçirən Tibb Həmkarlar İttifaqı və Tələbə Təşkilatları nümayəndələri Qərbi Bengal Ştatının başnaziri Mamata Benerçinin istifasını tələb edirlər. Yaponiyanın cənub-qərbində Şanşan qasırğasının yaxınlaşması ilə əlaqədar güclü küləklə bağlı xüsusi xəbərdarlıq edilib. Bu barədə ölkənin Milli Meteorologiya İdarəsi məlumat yayıb. Təhlükəli halların yarandığı təqdirdə sakinlərə dərhal xüsusi sığınacaqlara təxliyə edilmələri tövsiyə olunur. Mövcud vəziyyətlə bağlı 230-dan çox aviareys artıq təxirə salınıb. İTV xəbərə baxırsınız. Bakıda daha bir neçə rayonda su kəsiləcək. Bu barədə iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətindən bildirilib. Məlumata görə, avqustun 30-u gecə saat 00-dan başlayaraq gün ərzində Nəsimi, Xətai, Səbail rayonlarının içməli su ilə təmin edən magistral xəttə təmir bərpa işləri aparılacaq. Bu səbəbdən adı çəkilən rayonlarda suyun verilməsində fasilə yaranacaq. Suyun əvvəlki rejimlə verilməsi bir sutka sonra bərpa olunacaq. Son illərdə Xəzər dənizinin Lənkəran sahilləri məişət tullantıları ilə çirklənib. Bu vəziyyət ekosistemə ciddi ziyan vurmaqla yanaşı, bölgə əhalisinin sağlamlığı üçün də ciddi təhlükə yaradır. Yayın istisində sərinliyi Xəzərdə tapanlar pulsuz zonaların çox baxımsız vəziyyətdə olduğunu bildiriblər. Qalaq-qalaq yığılan məişət tullantıları, iri ağac gövdələri. Hətta cücərmiş bostan bitkilərinə də rast gəlinir. Bura nə əkin sahəsi, nə də zibil poligonudur. İnsanların ən çox axın etdiyi çimərliklərdən biri. Xəzər dənizinin Lənkəran sahilləridir. Göstərdiyim bu ərazi ödənişli çimərlik hesab olunur. Yəni, hər hansı bir şəxs bura daxil olarkən müəyyən məbləğ ödəməli olur. Elə buna görə də sahil bu ərazilər tamamilə təmizdir. Lakin bizim durduğumuz bu ərazi isə ödənişsiz çimərlikdir. Və elə buna görə də bura baxımsızlıqdan bu vəziyyətdədir. Zibil poligonunu xatırladan bu ərazini uzun müddətli təmizliyən tapılmır. Dənizə çimməyə üst tutanlar bura gəldiklərinə peşman olduqlarını deyirlər. Sahil boyu uzanan xoşa gəlməz mənzərəni görüb, geri qayıdanlar da az olmur. Tikan, ağac, paya, nə gəldi var? Bu tulka, şüşə, bənkə qapağı zadı, nə gəldi tökülüşü bura? Gəldi, valla, gördüyü bu acınacaqlı vəziyyətdir, valla, heç təmizləyən yox, belə də qalı belə. Cəmaat da bizi kimi gəlir, qoyur, qatır, gedir. Hundarçılıydır, valla. Adamın əyəqinə batır tikanlar, kol-kolsta. Suyun içində də olur belə şeylər? Suda da var, valla, suda da var. Elə suda var, çıxardır çölə.
Ödənişli ərazilər təmizdir, düzdür, amma qiymətlər bahadır. Yəni biz də çox bahalı olduğu üçün, yəni özümüz bu qıraq yerə gəlmişik ki, özümüzlə çay da götürmüşük, yəni su da götürmüşük və gəlib burada istirahat eləmək istəyirik, çimmək istəyirik. Amma ərazi xoşa gəlməz vəziyyət. Ərazi isə bəli, xoşa gəlməz. Təbii ki, təmizlənsə daha da yaxşı olar. Maşını saxlamaq, ondan sonra ayaq yalın gəzmək, onun içində şüşə ola bilər, daş ola bilər, hər kəsər ola bilər, yəni adamın ayağını kəsə bilər. Ərazidəki ağac parçalarının çoxluğu bəzi insanları odun tədarük üçün bura gətirib. Canım görüm, bir dənə kasıb olan evi üçün odunca yığır burada. Dedim, qardaş, narahat olma, mən çimərliyə gəlmişdim. Gördüm, yığır özü üçün, dedim, narahat olma, sən yığ, aparmayı mənim idi, mənim boynuma, dedim, mən aparacağım sən. Onu da deyək ki, iri kötük parçaları və tullantılar bir müddət öncə intensiv yağış nəticəsində Lənkəranchay vasitəsilə Xəzər dənizinə axın edib. Ləpələrin sahilə gətirdiyi zibil şəhərin Sütəmirdov kəndində təxminən 1 kilometr sahil boyu ərazi boyunca uzanır. Yerli sakinlərin sözlərinə görə ərazidə olan bu odun qalıqları və çırpıların yandırılmaqla sahil boyu ərazilərdə zərərsizləşməsinə cəhd edilib. Hazırda isə elə Xəzər sularında həmin yanğının külün açıq aydın müşahidə eləmək olur. Məsələ ilə bağlı Sütəmirdov kənd bələdiyyəsinin cavabı belə oldu. Ərazidəki tullantıların çoxluğu onların qısa müddətdə daşınmasını çətinləşdirib. Lakin mövsümün sonuna kimi sahilboyu ərazilərin tamamilə təmizlənəcəyinə söz verildi. Mövzunu diqqətdə saxlayacaq. Rəhman Məlikov, Aysən Ələkbərova, İTV Xəbər, Lənkəran. Sürətli inkişaf, yüksək keyfiyyət. Bəs sərnişin daşımada necə? Xidmət keyfiyyəti hansı səviyyədədir? Söhbət 13 il əvvəl avtobus dayanacaqlarında quraşdırılan terminalların insanlara xidmətindən gedir. İşlək vəziyyətdə olmayan bu terminalların gələcək taleyi barədə əməkdaşımız araşdırma aparıb. Avtobus dayanacaqlarında asılı vəziyyətdə olan bu informasiya terminallarının taleyi də havadan asılı qalıb. 13 il öncə quraşdırılanda məqsəd sərnişinlərin avtobuslarının dayanacağa çatma vaxtlarını öyrənmələri və nəqliyyat vasitələrinin dayanacaqlardan kənarda saxlama hallarının qarşısını almaq idi. Lakin hazırda bu terminallardan heç biri işləmir. Vaxtı-vaxtında bu terminallar işləsə, biz də vaxtında bilərik ki, avtobuslar nə vaxt gəlir, nə vaxt gedir. Vaxtsız gəlib dayanmışıq, bilmirik vaxtını, dəyərim. Gəlib saatlarına otururam, məsələn, mən bilmirəm ki, bu avtobus nə vaxt gələcək. Bu terminalın işləməyi olsaydı, daha yaxşı olardı. Bunu qoyublarsa, səbəbi nədir, bu da yazsınlar ki, nəyə görə qoyublar bu. 15 dəqiqədir mən avtobus gözləyirəm burada, hələ gəlib çıxmıyor. Məsələn, 14-96 ikisindən biri olsa, məsələn, mənim üçün rahatdır, avtobazara gedəcəm. Gəlib çıxmır. Bunların da işləməyi yaxşı olardı da, yəni ki, çox pis. Ekspertlər bildirirlər ki, terminallar sürücülərin nəqliyyat vasitəsini hansı sürətlə idarə etmələrinə dair statistik məlumatları qeydə almalı və həmin məlumatlar əsasında daşıyıcıların sərnişin daşıma tələblərinə hansı səviyyədə riayət etmələrini müəyyənləşdirməli idi. Yəni, məqsəd sərnişin daşımada xidmət keyfiyyətini artırmaq olsa da, bu vədlərin heç biri yerinə yetirilmədi. Mümkün riskləri minimumlaşdırmaq üçün fərqli çeşidli alternativlər də olmalıdır. Yəni, həm səhifə üzərindən izləmə imkanı olmalıdır, həm tətbiq üzərindən və fiziki olaraq hər dayanacağın özündə də bu tablolar işlək vəziyyətdə olmalıdır. Rəsmi qurumlar bu vəziyyətə təhlil edib və yeni təkliflər formalaşdırmalıdırlar. Çünki biz əgər ictimai nəqliyyatın cəlb ediciliyini deyiriksə, onun öncədən planlaşdırılması elementi çox vacibdir. Yəni, vətəndaşlar dayanacaqda dayananda artıq bilməlidir ki, onun avtobusu neçə dəqiqəyə gələcək. Mövzu ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə əlaqə saxladıq. Agentlikdən məsələnin onların səlahiyyətindən kənar olduğunu dedilər. Bakı Şəhər İcra Hakimiyyətinə də müraciət etdik. Qurumdan bildirildi ki, avtobus informasiya terminalları onların balansında deyil. Xatırladaq ki, bu terminallar 2011-ci ildə Nəqliyyat Nazirliyi tərəfindən əksər dayanacaqlarda quraşdırılıb. Məryəm Abdullazadə, Namiq Ağayev, İTV Xəbər. Bakı 8-ci dəfə Formula 1 Azərbaycan Qran Prisinə ev sahibliyi edəcək. Halqada şütüyəcət boyutların Bakı yarışı təqvimdə yer alan 24 yarışdan biridir. Yarışa hazırlıq işləri demək olar ki, yekunlaşıb. Hazırda son detallar üzərində işlər yarışın formatına uyğun sürətlə aparılır. Daha ətraflı əməkdaşımız Rəqsanə Qasımzadənin video materialında.
paytaxtımız növbəti dəfə Azərbaycan Grand Prix-sinə ev sahibliyi eləyəcək. Sentyabrın 13-ü 15-i keçiriləcək Formula 1 yarışına hazırlıq işləri də demək olar ki, yekunlaşıb. Trek qurulub, pit girişi hazırlanıb, tribunada işlər tamamlanıb. Prosesi isə 2 ay əvvəldən başlanılıb. Bizim bu ilki yarışın keçənki yarışlardan əsas fərqi ondan ibarətdir ki, bu il azarkeş marağı həm yerli olaraq, həm də beynəlxalq olaraq daha çoxdur. Bu, ümumi tribuna artımında dönüşünü görsədir. Ümumi işlərlə bağlı isə onu bildirə bilərəm ki, əsas prioritetlərimizdən biri ətraf mühitin mühafizəsidir, əmək təhlükəsizliyidir. Bunlara daha çox fokuslanmışıq. Geriyə qalan 2 həftəyə yaxın vaxtda son detallar üzərində işlər sürətlə aparılır. Təhlükəsizlik məsələsinə gəlincə, Formula 1 zamanı işçilərin və tamaşaçıların təhlükəsizliyinə nəzarət gücləndiriləcək. Əvvəlki illərdə müəyyən olunan nöqsanlar isə aradan qaldırılacaq. Hal-hazırda demək olar ki, yəni hər bir toçkada, yəni 6 kilometrlik ərazidə hər bir yerdə işlər gedir və xırda nüanslar hər bir yerdə olduğu üçün bizdə də olur və biz bu nüansları sadəcə olaraq yəni boş vermirik və biz bunların üzərində işləyirik. Bu ildə şükür Allah artıq 2 aya yaxındır ki, biz inşaat və quraşdırma işlərimiz gedir və heç bir təhlükə, heç bir belə deyək ki, xəsarət alan və yaxud da ki, material tutmuş ətraf mühitə olsun, heç bir xəsarət biz tərəfdən olmuyor. Bununla yanaşı Formula 1-ə hazırlıqla əlaqədar bəzi yollarda Azadlıq prospektindən Neftçilər prospektinə olan çıxış məhdudlaşdırılıb. Yarış günü isə bağlı olan yolların siyahısı bir gün qabaqçadan paylaşılacaq. Rəqsanə Qasımzadə, Ülvi İsmailov, İTV Xəbər. Bugündən sentyabrın 2-sinədək boş qalan plan yerlərinə ixtisas seçimi aparılacaq. Dövlət İmtahan Mərkəzindən verilən xəbərə görə, birinci mərhələdən sonra birinci ixtisas qrupu üzrə 1304, ikinci ixtisas qrupu üzrə 246, üçüncü ixtisas qrupu üzrə 400, dördüncü ixtisas qrupu üzrə 463, beşinci ixtisas qrupu üzrə isə 348 plan yeri boş qalıb. Qeyd edək ki, ali təhsil müəssisələrinə ixtisas seçimi müzahibəsinin nəticələrinə əsasən 55656 nəfər ali təhsil müəssisələrinə qəbul olunub. Onlardan 27117 nəfər dövlət sifarişi əsasında, 26539 nəfər isə ödənişli əsaslarla təhsil almaq hüququ əldə edib. Ali təhsil müəssisələrinin qəbul planı 95,27% olub. Belə, hörmətli tamaşaçılar, bu saatdan çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun.